Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Görkəmli geomorfoloq alim Azərbaycan Milli Elmlər Akademiyası Akademik Əliyev adına Coğrafiya İnstitutunun Geomorfologiya və Təbii Risklər Şöbəsinin müdiri, Coğrafiya Elmləri Doktoru Profesor Hüseyin Ağamalı oğlu Xəlilov vəfat edib. Allah rəhmət eləsin. Xalq artisti Aygün Kazımova sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, sənətçi Instagram hesabında yeni görüntülərini izləyicilərlə bölüşüb. Görüntülərdə xalq artisti sinə dekoltəsi ilə diqqət çəkib. Paylaşım izleyicilerin marağına səbəb olub. Sözü gedən fotoları təqdim edirik.